Gülüstan Sarayında Yeni Azərbaycan Partiyasının təsis edilməsinin 30 illiyinə həsr olunmuş nə harda nə zaman intellektual oyununun final mərhələsi keçirilib. Azərbaycan İntellektual Klublar Assosiasiyası İctimai Birliyi ilə əməkdaşlıq çərçivəsində YAP yerli təşkilatlarını və Gənclər Birliyini təmsil edən 616 nəfər gəncdən ibarət 77 komanda Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti, Yeni Azərbaycan Partiyasının 30 illik tarixi, 44 günlük vətən müharibəsində qazanılmış tarixi qələbə və ölkəmizin müasir tarixində baş verən mühüm hadisələrlə bağlı sualları cavablandırıblar. Hesabat məruzəsi təqdim edən YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov bildirib ki, hər qrup üzrə 3 qalib, ümumilikdə 21 komanda final mərhələsində 1-ci, 3-cü yerlər üzrə mübarizə aparmaq haqqı qazanıblar. Tədbirdə 1-ci, 2-ci, 3-cü yerləri tutmuş Səbail Şirvan Nərmanov komandalarının oyunçuları müvafiq diplom, medal və xatirə hədiyələri, qalib komanda isə əlavə olaraq kubokla təltif olunub. İntellektual oyunun bağlanış mərasimində çıxış edən Yeni Azərbaycan Partiyası sədrinin müavini, Mərkəzi Aparatın rəhbəri Tahir Budaqov, qarşıdan gələn Zəfər Bayramı, Dövlət Bayrağı günü və Yeni Azərbaycan Partiyasının 30 illik yubileyi münasibəti ilə tədbir iştirakçılarını təbrik edib. Tahir Budaqov vurğulayıb ki, Zəfər günü ərəfəsində belə bir tədbirin keçirilməsi xüsusi əhəmiyyət daşıyır. Gənclərimiz hərb meydanında olduğu kimi bilik yarışmasında da öz şücaət və bacarıqlarını nümayiş etdirirlər. YAP sədrinin müavini bilik yarışmasında iştirak edən bütün gəncləri təbrik edib, qeyd edib ki, bu yarışa qatılan hər bir gənc özünü qalib hesab edə bilər. Vurğulayıb ki, belə intellektual yarışlarda təmsil olunmaq Heydər Əliyev ideyalarına, Prezident İlham Əliyevin siyasətinə və Yeni Azərbaycan Partiyasının prinsiplərinə olan inamın ifadəsidir. Tahir Budaqov əlavə edib ki, qalib komandalara təqdim olunan medallar dünyada yeganə nüsxələrdir və bu yarış üçün xüsusi hazırlanıb. Yeni Azərbaycan Partiyasının 30 illik yubileyinə həsr olunmuş nə harda nə zaman intellektual oyunu dövlət himninin səsləndirilməsi ilə başa çatıb.